Əziz dostlar, biz Havol Avtosalonundan sizləri salamlayırıq və yanında dayandığım Tank 500 avtomobilidir. İki rəngi ilə tanış olursunuz. Bugün bu avtomobillərin sponsorluğu ilə biz yol hərəkəti qaydaları ilə bağlı qanunvericiliyə edilən dəyişikliklər və İnzibati Xətalar Məcəlləsində mövcud cərimələr barədə məlumat verəcəyik. Birinci başlayırıq avtobus zolaqlarından. Əvvəllər İnzibati Xətalar Məcəlləsində avtobus zolaqlarından istifadə edən sürücülərin 40 manat məbləğində cərimə edilməsi nəzərdə tutulurdu. Ancaq İnzibati Xətalar Məcəlləsinin 346-cı maddəsində edilən dəyişikliyə görə artıq zolaqdan istifadə edən sürücülər 100 manat və 2 bal məbləğində cərimə edilir. Bəs biz avtobus zolaqlarından necə istifadə etməliyik? Müxtəlif küçələrdə avtobus zolaqları günün 24 saatı belə deyək, hərəkət üçün qapalıdır. Yəni, digər nəqliyyat vasitələrinin orada hərəkəti qadağan edilib. Amma bəzi küçələrdə isə müxtəlif lövhələr var. Deyək ki, səhər saat 7-dən 10-a qədər və saat 15-dən 17-yə qədər. Müəyyən saatlarda, yəni giriş imkanları var. Hərəkətin bu formada təşkili onunla bağlıdır ki, müxtəlif saatlarda, yəni pik saatlarda ictimai nəqliyyat rahat və təhlükəsiz hərəkət edə bilsin. Yəni, zolağa digər nəqliyyat vasitələri daxil olmasın. Ona görə biz mütləq o lövhələrə baxmalıyıq və orada icazə verilən saatlarda avtobus zolaqlarına daxil ola bilərik. Avtobus zolaqları və velosiped zolaqları da daxil olmaqla digər nəqliyyat vasitələrinin qadağan olunan saatlarda həmin ərazilərə daxil olması 100 manat və 2 bal cərimə ilə nəticələnir. Ümid edirik ki, avtobus zolaqlarından qanunsuz şəkildə istifadə edən avtobus zolaqlarında avtomobillərini park edən sürücülər bu barədə artıq məlumatlı olacaqlar. Amma bizim müəyyən təşriflərimiz də var. Avtobus zolaqlarının ümumiyyətlə, gecə saat 12-dən sonra əhəmiyyəti. Sual çıxır, əgər 12-dən sonra ictimai nəqliyyat işləmirsə, nə metro, nə avtobus. Bu avtobus zolaqlarının nə əhəmiyyəti qalır? Biz bu məsələni də qaldırmışıq. Ümid edirəm ki, aidiyyəti qurumlar saat 12-dən sonra avtobus zolağı məsələsini də qapadıb bir kənara qoyacaq. GBM Tank avtomobillərinin sponsorluğu ilə buraxılışımızı izlədiniz. Tank 500 Babək prospektində Havol Avtosalonunda satışdadır. 2023-cü il buraxılışı 83.900 manat, 2024-cü il buraxılışı isə 87.900 manata təklif olunur. Standart cəmanət paketi bu qaydadadır. 5 il 150.000 kilometr, hibrid hissəsinə isə 8 il müddətinə cəmanət verilir. Tank 500 sizi gözləyir. We'll be right back.